İmam güldü, sevindi. Sevgimə verirəm can sətirlərlə, qayıtmağı lazım deyil ki indi. Fərhay. İndi sevgimi tapmışam gözəl. Gel, gel edirəm xoş arzular sənə. Güvənmə sevginə, güvənmə gözəl, xeyri gətirməyə dəy o yollar sənə. Ver onu mənə gətirir, şeyini gətirir orda. Bu aradan ki, bu gün oturmuşam tənha otaqda. Bir gün oturmuşam tənha otaqda, siqaret küstüsü bir miliylə sağ. Sevgilim qafını açıb girəndə, gördüm ki, əlində gəlir bir kitab. Dedi, gəl oturaq, oxuyaq bunu. Sevgidən yazılıb sevgin əlməsi. Bir nakam sevginin bir dərdli sonu, sonunda səslənir ayrılık səsi. Sonunda səslənir ayrılık səsi. Səni görsəm könül vermərəm gözəl. İndi sevgili axa aləyəm. 6 il əvvəl sevdiyim gözəl, 6 il əvvələ dönən deyiləm. 6 il əvvələ dönən deyiləm.